Bugün dünyada diğer hastalıklarla müqayisədə ürən işemi hastalığı ilk sıradaki öz yerini korumaqdadır. Ölkəmiz için en vacib hastalıklardan biridir. Ölkəmizdeki insanların əhəmiyyətli bir hissəsini illik 57-58.000 bir itki varsa, bu insanların 33.000'e yaxını ürək ve damar hastalıklarından biz itirməkdəyik. Ve bunu karşısına almağın en vacib metodlarından biri ürək damarlarındaki ürən işemi hastalıklarından aparılan stentləmə metodundan kısacası mən bir məlumat vermək istəyirəm. Biləkdən keçməkdəyik, oradakı olan darlığı stenti yerləşdirib açırıq və tamamen oradakı patoloji ortadan qalxmaq və xəstə rahatlamaqdadır. Stent qoyulan hər bir xəstədə mütləq olaraq bunların ömürlük qan duruldurucular istifadə olunmalıdır. Digər damar darlığının irəliləməsinin qarşısını almaq üçün ən yaxşı metodlardan biri statinlərin istifadəsidir. Statinləri geniş şəkildə istifadə eləməkdədir ki, bu darlıqların qarşısını ala bilək. Statinlərin müxtəlif növləri vardır. Ölkəmizdə bunlar daha geniş şəkildə istifadə edilməkdədir. Çünki bu statinləri istifadə eləyərək bu miqdarları qandakı LDL xolesterolu ən aşağı səviyyə çəkməyimiz gerekməkdədir ki, yəni normalda bir əgər stent qoymuşuqsa, bu insanlarda 55 mg desilitre səviyyəsinə qədər çəkməyimiz gerekməkdədir ki, və bu şəkildə irəlidə onun daralmağının qarşısını almış olacağıq. Bunun üçün mütləq olaraq statinləri maksimal dozaya qədər çatdırmaqdayıq, amma statinlər tək başına çatmadıqda, biz bunlara köməkçi digər preparatlardan istifadə eləməkdəyik. Bu isə bizim üçün ölkəmizdə ezetimibit dediyimiz bir molekulun istifadəsidir ki, bu molekul bağırsaqdan xolesterinin qana keçməyinin qarşısını almaqda və bunun daha da xolesterin istehsalını 20%-ə qədər azaltmaqdadır. Əgər siz maksimal statin istifadə elədiniz, rozvastatin için bu 40 mg, atorvastatin için 80 mg kifayət eləmədikdə biz əlavə olaraq bunlara ezetimibit əlavə eləməkdəyik. Bunların birlikdə kombinasiya şəkildə mevcuddur ölkəmizdə. İstifadə edərək bunu normal şəklə salmaqda. Çox az xəstə qrubunda buna nail ola bilmirik. Bunlar isə artıq familial hiperxolesterin xəstəliyi olan insanlardır. Amma xəstələrin 98-95%-ni biz bu şəkildə kontrol altında almaqda və bu dərmanları istifadə etməkdə və kəsməməklə ömürlük davam edilməlidir. Fəsad ola bilirmi bu dərmanların bu xəstələrdə? Qaraciyər fermentlərində cüzi bir yüksəlmə ola bilir, olmaya bilir. Çox nadirən problemlər yaşaya bilirik. Daha çox mialgiya ola bilir. Mialgiya olan xəstələrdə rozvastatin qısmını azaldaraq ezetimibit dozasını eyni saxlamaqdayıq ki, onun qarşısını alsın. Eyni zamanda dieta çox-çox önəmlidir. Dieta saxlamaq məcburiyyətindəyik. Amma unutmayaq ki, dieta ilə qandakı xolesterin səviyyəsi ancaq 30% kontrol altında ala bilirik. 70%-i öz qaraciyərimizdən istehsal olunmaqdadır. Və ona görə də dieta və preparatın dozasını qandakı LDL xolesterolu yönünə təyin edərək güzel nəticələr almaqdayıq. Və buna görə hər kəsə bir sağlam yaşantı arzu edirəm. Video Şarxa Egiz şirkətinin sponsorluğu ilə baxdınız.